Əməkdar artist Baloxlan Əşrəfov koronavirusa yoluxub. Big Azlent Aza istinadən xəbər verir ki, 69 yaşlı müğənni hazırda özünü yaxşı hiss etmədiyini bildirib. 13 gündür beliyim. Xəstəliyi ağır keçirirəm. Ev şəraitində müalicə olunuram. Özümü yaxşı hiss etmirəm. Təng nəfəs oluram. Çox danışa bilmirəm. Qeyd edək ki, qaraciyər sirozundan əziyyət çəkən tanınmış müğənni bu diaqnozla 2007-ci ilin martın 8-də ağır vəziyyətdə mərkəzi klinik xəstəxanaya yerləşdirilmişdi. Sonra ona Türkiyədə müğənniyə qaraciyər köçürülmüşdü. Allah şəfa versin.